Salam hörmətli tamaşaçılar, ASTV Xəbərin xüsusi buraxılışını təqdim edirik. Hazırda Nazirlər Kabineti yanında operativ qərargahın briefingi başlayır. İndi biz həmin briefingə bağlanırıq. Hörmətli media nümayəndələri, sizin namınızı Azərbaycan Respublikasının Nazirlər Kabineti yanında operativ qərargahın növbəti briefingində salamlayıram. Bildiyiniz kimi pandemiya dünyada davam edir. Son günlər ərzində Azərbaycanda da kifayət qədər yüksək yoluxma rəqəmləri açıqlanır hər gün və təbii ki, cəmiyyəti də bu vəziyyətlə bağlı suallar yaranır, suallar maraqlandırır və ona görə də operativ qərargahın bugünkü briefingində biz həm cari vəziyyət haqqında məlumat verəcəyik, eyni zamanda növbəti addımlar haqqında bildiyiniz kimi sentyabrın 1-dən yeni müəyyən məhdudiyyətlər tətbiq olunacaqdır. Həmin məhdudiyyətlərin həyata keçirilməsi, onların üzərində nəzarətin qurulması haqqında ətraflı məlumat veriləcək və eyni zamanda da sizin suallarınıza cavab verəcək. İlk olaraq mən istərdim sözü Yaqut xanımı verim. Yaqut xanım cari vəziyyət haqqında həm xəstəxanalarda, həm peyvəndləşmə ilə bağlı bizə məlumat versin. Buyurun, Yaqut xanım. Çox sağ olun Şamur müəllim. Mən də hər kəsi salamlayıram və qısa şəkildə hal-hazırda olan epidemioloji vəziyyətin dəyərləndirməsini etmək istəyirəm. İlkin olaraq ümumi dünyada olan vəziyyətə nəzər salsaq, biz görərik ki, 20 avqust tarixinə olan məlumatlara görə dünyada yeni koronavirus xəstəliyinə yoluxanların sayı 210 milyonu artıq keçmişdir və bu xəstəlik səbəbindən həyatını itirənlərin sayı isə 4 milyonu keçmişdir. Gündəlik yeni yoluxmaların sayı dünya üzrə 722 minə yaxın rəqəm olmuşdur. Hələ də ən çox yoluxma qeyd olunan ölkələrin içində Amerika Birləşmiş Ştatları, Hindistan və Braziliyanın adları çəkilir. Ümumi pandemiya başlayan dövrdən bugünə qədər. Azərbaycanda baş verən yoluxma sayılarını əlbəttə hamınız izləyirsiniz və bilirsiniz ki, son günlərdə kəskin surətdə artım müşahidə olunur və dünənki tarixə yeni yoluxma sayıları 3614 olmuşdur. Mən hər zamanki kimi yoluxma əmsalını qeyd etmək istəyirəm. Hər zaman vurğulayıram ki, bizim üçün önəmli olan yoluxma əmsalıdır və təəssüf ki, avqust ayının birində yoluxma əmsalımız 7%-ə yaxın idisə, bugün biz 23% yoluxma əmsalı görürük. Bu da 20 gün ərzində çox ciddi bir şəkildə artımın olmasını artıma işarə edir. Bir şey də qeyd etmək istəyirəm. Hər kəsi maraqlandıran suallar da pandemiya xəstəxanaları ilə tip müəssisələri ilə əlaqəlidir. Bugünkü gündə hal-hazırda 18 pandemiya müəssisəsi fəaliyyət göstərir. Onlardan 11 müəssisə Bakı, Abşeron, Sumqayıt bölgəsinə əhatə edir. 7 müəssisə isə regionlarımızda yerləşir. Əlbəttə ehtiyat tip müəssisələri mövcuddur. Mən qeyd etmək istəyirəm ki, xəstəliyin ən çox yayıldığı müddətdə və ehtiyac olduğu halda bizim respublikamızda 40-a yaxın pandemiya müəssisəsi fəaliyyət göstərirdi modul tipli xəstəxanalar daxil olmaqla. Lakin burada mən bir şeyi sizə xüsusən qeyd etmək istəyirəm. Slayda əgər diqqət etdirsəz, görərsiniz burada xəstəxanaya yerləşdirilən xəstələrin sayı göstərilir. Görərsiniz ki, avqust ayının birində xəstəxanalarda bizdə ümumi olaraq cəmi 808 xəstə var idisə, dünənki, bugünkü rəqəmlərimiz artıq 2458-i keçmişdir. Bu da yenə də qeyd etdiyim kimi, yoluxma əmsalında olduğu kimi çox sürətli bir artıma işarə edir və bu da onu göstərir ki, biz artıq çox ciddi şəkildə bu bütün qaydaların riayət olunmasına diqqət etməliyik və yenidən bu qaydalara qayıtmalıyıq. Çünki biz qeyd edirik, ehtiyat tip müəssisələrimiz mövcuddur, bəli, amma bu bizi rahatlaşdırmamalıdır. Çünki ehtiyat tip müəssisəsi nə deməkdir? Bu regionlarımızda xüsusən də rayon mərkəzi xəstəxanalardır. Biz regionlarda rayon mərkəzi xəstəxanalarını pandemiyaya görə bağlayıb
Sadəcə COVID xəstələrini qəbul etdiyimiz zaman orada yaşayan əhalinin normal tibbi tələbatlarını ödəməkdə ciddi çətinliklər çəkirik. Bəzən bir regionun daxilində 2-3 qonşu rayonlarda pandemiya xəstəsi olanda o rayonların əhalisi özünə ehtiyacı olan tibbi xidmətə çatmaq üçün çox ciddi əziyyətlər çəkir. Buna görə də hər birimiz vətəndaş məsuliyyətimizi hiss etməliyik. Bütün ölkədə olan çarpayı fondunu sadəcə COVID üçün istifadə olunması çox doğru bir şey deyil. Bu, vətəndaşlarımızın başqa tibbi ehtiyaclarının yəni həll olunmasında ciddi problemlər yarada bilir. Eyni zamanda siz bilirsiniz ki, hər bir pandemiya xəstəxanası açıldığı zaman orada çalışacaq tibbi heyət var və tibb işçiləri var. Onların da, personalın da həm çaşmazlığı, həm yəni yorğunluğu, onlar artıq bir ildən yarımdır ki, bir ildən çoxdur ki, çox ciddi bir rejimdə çalışırlar. Öncə pandemiya müəssisələrində xəstə sayı azalandan sonra vaksinasiyaya çox ciddi şəkildə cəlb olunublar və fürsətdən istifadə edib mən bütün tibb işçilərimizi həqiqətən də minnətdarlığımı bildirmək istəyirəm. Mən vaksinasiya haqqında danışmaq istəyərdim. Qeyd etdiyimiz məsələləri həll etmək üçün biz nəyə bilərik? Bəli, xəstəlik artır və vətəndaş xəstəxanaya qospitalizasiya olunmasına ehtiyac duyur. Yəni, bu normaldır. Biz nəyə bilərik? Yenə də təkrarlayırıq. Hər bir xəstəliyin profilaktikası hər zaman onun müalicəsindən daha yaxşıdır. Yəni, əgər biz bugün vaksin vurdurmaqdan çəkiniriksə, biz bunu başa düşürük, qeyri-tibb işçiləridir, normal vətəndaşlarımız narahatdırlar, narahatçılıq keçirdirlər. Amma gəlin unutmayaq ki, bu sadəcə 0,5-0,6, 1 milliyə qədər olan bir məhlul olduğu halda xəstəliyə yoluxan bir insan, COVID-19 xəstəliyinə yoluxan bir insanın hansı problemlərlə üzləşəcəyini artıq biz hamımız çox yaxşı bilirik. Hansı çətinliklər, hansı dərman preparatları, antibiotiklar, antivirallar və s. və bir çox dərman preparatlarını qəbul etmək məcburiyyəti qarşısında qala bilir. Ona görə də biz burada hardan daha çox xeyir gələ bilər bizə, onu çox ciddi şəkildə hər birimiz düşünməliyik. Məsələn, mən sizə bu statistikanı göstərmək istəyərdim. Vaksin mart ayından bugünə qədər yoluxan insanların arasında bir statistik araşdırma aparmışıq. Nəyə görə biz mart ayını seçmişik? Çünki yanvar ayı bizdə vaksinasiya başlayıb, 2 doza vaksini alıb, üstünə 14 günü gözləməkdə nəzərə alaraq biz belə bir statistikanı sizə təklif eləmək istəyirik. Bu statistika göstərir ki, o gündən bu günə yoluxmaların içində, yoluxan insanların içində 96% peyvənd olunmayan insanlardır. Yəni reanimasiya düşən, üzr istəyirəm, xəstələrin arasında. Çünki əsasən biz həmişə qeyd edirik ki, reanimasiya, yəni daha ciddi tibbi müdaxilə tələb edən xəstələr bizim üçün önəmlidir. Bu rəqəm 96% təşkil edir. Yəni bu çox ciddi bir rəqəmdir. Bundan əlavə olaraq reanimasiya düşdü, daha da irəli ağırlaşma nə deməkdir? Süni tənəffüs aparatına qoşulmaq deməkdir. Bu çox ağır bir vəziyyətdir. Və burada da yenə də süni tənəffüs aparatına qoşulan xəstələrimizin arasında 97% vaksin olunmayanlardır. Onlar vaksinasiya olunmayıblar. Və yenə də təəssüf ki, vəfat edən, bilirsiniz, hər gün biz vəfat edənlərin rəqəmlərini bildiririk və aşağı deyil bu rəqəmlərimiz. Vəfat edənlərin içində də 99% halda vaksinasiya olunmayan vətəndaşlarımız yəni aşkarlanır. Bu çox ciddi rəqəmlərdir. Növbəti slaydı xahiş eləyərdim. Və gəlin başqa bir tərəfdən baxaq eyni məsələyə. Vaksinasiya olunanlar. Bəli, biz ilk gündən bilirik ki, vaksinasiya 100%-lıq effektiv deyil. Bunu bütün şirkətlər də deyil, alimlər də deyil və heç bir zaman bu belə olmayıb. Burada çox individual insan immun sisteminin xüsusiyyətləri nəzərə alınır. Amma buna baxmayaraq, bugünkü gündə Azərbaycanda vaksinasiya olunmuş şəxslərin arasında, yəni sadəcə 0,6%-ında kritik bir vəziyyət, yoluxma və yoluxma nəticəsində qospitalizasiyası müşahidə olunmuşdur.
Bununla belə mən biraz dünyada baş verən vaksinasiyayla da əlaqəli bəzi mənə elə gəlir maraqlı məlumatları qeyd etmək istəyirəm. Çünki yenə deyirəm, normal vətəndaşlarda biraz qorxu hissi olur. Nəzərə alın ki, bugün bütün dünyada artıq 788 milyon doza COVID-19 xəstəliyinə qarşı vaksin vurulub. Və gəlin baxaq, hansı ölkələr daha çox vaksin vurulub. Bu da vurub. Yəni, bu da çox önəmlidir mən bildiyim, düşündüyüm qədər. Bu Amerika Birləşmiş Ştatlarıdır, bu İsraildir, bu Almaniyadır, yəni Avropa ölkələridir. Rusiyada və Türkiyədə, 41%-dir artıq 2 doza almış vətəndaşların faizi. Azərbaycanda bəzi rəqəmləri mən mətbuatda görürəm, düzgün qiymətləndirmirlər və bizim verdiyimiz ümumi doza sayını ki, biz qeyd edirik ki, 6 milyona yaxın doza vurmuşuq, onu əhalinin sayından faiz olaraq çıxardırlar. Bu doğru yanaşma deyil, çünki 6 milyon ümumi vurulan dozadır. Amma bizə 2 dozanı qəbul etmiş vətəndaşlarımızın əmsalı lazımdır və bu əmsala baxdıqda 24% əhalimiz bugünkü gündə vaksinasiya olunmuş sayıla bilir. Yenə də fürsətdən istifadə edib vaksinasiya üçün müraciət edən bütün vətəndaşlarımıza təşəkkürümü bildirirəm. Eyni zamanda yanvar ayından bugünə qədər səyyar, stasionar, bütün vaksinasiya məntəqələrində vicdanla çalışan tip işçilərinə təşəkkürümü bildirirəm. Bununla bərabər qeyd etmək istəyirəm ki, bəzi xoşa gəlməz hərəkətləri edən tip işçiləri bizim əziyyət çəkən və vicdanla çalışan tip işçilərinin əməyinə heç bir kölgə sala bilməz. Sağ olsunlar. Çox sağ olun. Çox sağ olun, hörmətli Yaqut xanım. Çox önəmli rəqəmləri səsləndirdiniz. Yəni, verdiyiniz məlumata əsasən operativ qərargahın bugünə vəziyyətin nəzarət altında saxlanılması haqqında qərar var. Yəni, hər hansı bir əlavə sərtləşdirməyə, hər hansı əlavə məhdudiyyətləri getməyə bugün ehtiyac yoxdur. Bu nə ilə bağlıdır? İlk öncə, təbii ki, xəstələnlərin bizim səhiyyə sistemi tərəfindən kifayət qədər sayda qəbul olunması və müalicə olunması iqtidarında olmasıdır. Yəni, bu günləri təbii ki, təzyiq hiss olunur. Bu təzyiq haqqında Yaqut xanım dedi, həkimlərimiz də yorulur, həkimlərimiz artıq 2 ilə yaxındır ki, məzuniyyətə də çıxmayıblar. Təbii ki, onlar üçün də bu ağırdır. Hal-hazırda amma biz bu deməli xəstələnənlərin sayının öhdəsindən gələ bilirik. Amma bu o demək deyil ki, əgər səhiyyə sistemi ciddi təzyiq altına düşməsə, biz məhdudiyyətlərə getməyəcəyik. Yəni, təbii ki, əgər biz hiss etsək ki, xəstəxanalarda dolma əmsalı çox yüksəkdir, həkimlər çatdıra bilmirlər və təbii ki, bu da daha çox ölümə səbəb olur, onda operativ qərargahda növbəti addımlarda məhdudlaşdırmalara gedilməsi müzakirə edilə bilər. Digər tərəfdən pandemiyadan çıxış yolu haqqında dəfələrlə deyilibdir və bu çıxış yolu yalnız peyvəndlənmədir. Hamı özünü və əzizlərini qorumaq üçün peyvəndlənməyə getməlidir və peyvəndin də təhlükəsiz və effektiv olması haqqında bugün məncə tam ətraflı məlumat verildi. Yəni, bu təhlükəsizliyi bilirsiniz ki, artıq 6 milyona yaxın doza vurulubdur və hər hansı bir fəsad yoxdur, heç kəs də vaksina görə hansısa bir xəstəlik əmələ gəlməyib, hansısa bir problem əmələ gəlməyib. Və eyni zamanda da peyvənd işləyir, peyvənd effektivdir. Bunu da biz rəqəmlərlə gördük. Biz peyvəndlənmə prosesinə başlayanda təbii ki, elmi məqalələrə, elmi işlərə əsaslanaraq bunu başlamışdıq və bütün dünya ölkələri də bunu edirdi. Amma təbii ki, əlimizdə rəqəmlər yox idi. Çünki bu peyvəndlənmə ilk olaraq başlamışdı. Amma artıq bizim əlimizdə olan rəqəmlərimiz, yəni bu rəqəmlər artıq nəzəriyyə deyil, artıq elmi məqalə deyil, bu konkret insanlardır və gördüyünüz kimi 99% ölənlər vaksin olmayan insanlardır. Və vaksin olunanların arasında da yoluxma faizi cəmi 0,6%-dir. Yəni, vaksinin effektiv olması artıq heç kəsdə şübhə doğurmamalıdır. Və təhlükəsiz, eyni zamanda təhlükəs olması heç kəsdə artıq şübhə doğurmamalıdır və biz də artıq buna tam əminliklə deyə bilərik. Artıq bu nəzəriyyə deyil, artıq bu faktdır. Eyni zamanda burada bir neçə cinayət əməlləri olan hansısa saxta
pasportları veren, vaksin etməyib, əvəzində kağız veren həkimlər haqqında da danışıldı. Təəssüf ki, belələr var və bizdə də o göstərilən faizlarda o insanlar ki, hal-hazırda reanimasiyadadır, ağır vəziyyətdədir, lakin əlində COVID pasportu var, vaksinasiya olunmuş kimidir. Bir neçə hallarda istintak əməliyyatları və sorulu sualdan sonra bəlli olubdur ki, həmin adamlar saxta COVID pasportla özlərini peyvənd olunmuş kimi təqdim ediblər, amma faktiki olaraq onlar peyvənd vurmayıblar. Və bu günləri onlar reanimasiyadadır, ağır vəziyyətdədir. Amma təsəvvür edin ki, insan özü öz əli ilə pul verib, saxta pasport alıb və bugün onun həyatı böyük bir təhlükə altındadır. Özü öz əli ilə. Təbii ki, bütün bunlar araşdırılır və mətbuatda da siz görürsünüz, müxtəlif səhiyyə tip məsələlərində cinayət işləri açılır, həm həkimlər, həm kiçik tibbi personaldan da insanlar tutulur və məsuliyyətə cəlb edilir. Bütün bunlar çox xoşa gəlməz məsələlərdir. Nəinki insanlar, nəinki öz həyatı ilə oynayırlar, öz yaxınlarının əzizlərinin təhlükə altına atırlar, həm də dövlətin siyasətində xələl gətirirlər, statistikanı pozurlar, yəni bütün hər tərəfli bu heç cür, belə deyək də, buna hansısa bir əsas gətirmək qeyri-mümkündür. Və təbii ki, bütün müvafiq dövlət orqanları bununla mübarizəni davam edəcəkdir və bütün belə həkimlər və kiçik tibbi personalları da buradan da biz bir daha xəbərdarlıq edirik ki, çox ciddi məsuliyyətə cəlb olunacaqlar. İndi isə mən istərdim qaydaların sentyabrın 1-dən sonra daha da sərtləşdirilməsi, müəyyən məhdudiyyətlərin artıq bəyan edilmişdi. Hansı məhdudiyyətlər? Bu, deməli, sentyabrın 1-dən ticarət mərkəzindən, ictimai yaşa obyektlərində və mehmanxanalarda girişin yalnız COVID pasportla olmasıdır və eyni zamanda da ali təhsil müəssisələrində 18 yaşdan yuxarı olan tələbələrin COVID pasport olmadan dərslərə buraxılmaması tələbləridir. Və bunun necə həyata keçirəcəyi, ümumiyyətlə COVID pasport haqqında nə deməkdir COVID pasport və bunun nəzarəti necə qurulacaq, mən istərdim sözü Asan xidmətin rəhbəri Ülvi müəllimə verəm. Buyurun, Ülvi müəllim. Təşəkkür edirəm, Şamar müəllim. Artıq qeyd olunduğu kimi sentyabrın 1-dən bu məkanlara iri ticarət mərkəzləri, ictimai yaşa obyektləri, yəni kafe, restoran, şadlıq evləri və otellərdə vətəndaşların COVID pasportu yoxlanılacaq və ümumi tapşırığa əsasən bu prosesin operativ həyata keçirilməsi üçün Asan Xidmət tərəfindən xüsusi mobil tətbiq sistem hazırlanıbdır. Bu sistemdən bir istifadə edənlər var. Bunlar həmin obyektlərin əməkdaşları olacaq, hansı ki onlara xüsusi video təlimat var, onlar təlimatlandırılacaqlar, bu sistemi necə istifadə edə bilərlər və çalışmışıq maksimum asan və istifadəçi yönümlü bir sistem olsun. Yəni, mobil tətbiqə xüsusi proqram yüklənir, o proqram vasitəsilə vətəndaşların COVID pasportu yoxlanılacaqdır. COVID pasport yoxlanılır həm vətəndaşın üzərində gəzdirdiyi COVID pasport kağız formasında açıq, onun üzərindəki QR kod vasitəsilə, üzərində və yaxud da mobil telefonunda onun şəkli varsa, mobil telefonunda təqdim etməklə. Əgər bu, belə bir pasport üzərində yoxdursa, şəxsiyyət vəsiqəsi məlumatları vasitəsilə vətəndaş yoxlanılıb, dərhal əgər pasportu varsa, məkana buraxılacaqdır. Burada qeyd etdiyim kimi iki tərəf var. Vətəndaşları daha çox maraqlandıran tərəf COVID pasportla bağlıdır. Yəni, vətəndaşdan xüsusi bir prosedur tələb olunmur. Yalnız xahiş olunur ki, bu cür məkanlara gəldikdə COVID pasportları üzərlərində olsun. Bu, mobil telefonda da ola bilər şəkil formasında və yaxud da kağız formada üzərlərində gəzdirə bilərlər. Əgər bu yoxdursa, şəxsiyyət vəsiqəsi məlumatlarının, yəni ad soyad, ata adı və doğum tarixini qeyd etməklə, şəxsiyyət vəsiqəsində olan FIN nömrəsini bildirməklə onun COVID pasportunun olub-olmamasını sistem yoxlayıb məlumat verə bilir. COVID pasportu dedikdə bu hər iki doza vurulduqdan sonra vətəndaşa həmin o tibb müəssisəsi tərəfindən verilən xüsusi bir sertifikatdır və bu həm i-təbib
proqramında vətəndaşlar əldə edə bilər. Həm MyGov platformasından, bunlar mobil tətbiqlərdir, çox rahat deməli, mobil tətbiq platformasından yükləyə bilərsiniz. Hansı ki, hər birimizin orada məlumatları var COVID pasportu haqqında. Və bunları yükləyib telefonda üzərimizdə gəzdirməklə bu cür məkanlara rahat giriş imkanı əldə edə biləcəyik. Yeganə xahiş bu cür məkanlar üçün əvvəlcə peyvənd olunmayanların peyvənd olunmasıdır, olunanların isə bu pasportu üzərlərində gəzdirməkdir. İkinci bir, digər bir tərəf, istifadəçi tərəf, bunlar artıq həmin deməli, obyektlərin səlahiyyətli şəxsləri, hansı ki onlara pasportun yoxlanması vəzifəsi veriləcəkdir. Onların icazə Gov.az portalında hər bir bu müəssisənin şəxsi kabineti var və orada biz bu mobil tətbiqdən istifadə qaydaları yerləşdirmişik, hansı ki oradan baxa bilərlər. Eyni zamanda onların e-mail və bizdə olan mobil nömrələrinə bu video təlimat SMS formasında, e-mail formasında göndəriləcəkdir. Əlavə də 9108 çağrı mərkəzi vasitəsilə bu obyektlərin sahiblərinin müxtəlif suallarına, əgər hər hansı bir problem yaranarsa, problemlərin həlli istiqamətində dəstək göstəriləcəkdir. Qeyd etdiyim kimi, sadə bir mexanizmdir, sadə bir prosedurdur. Vətəndaşlarımızdan xüsusi bir tələb yoxdur. Yalnız xahişimiz odur ki, bu cür məkanlara COVID pasportu ilə birgə gəlsinlər. Çox sağ olun. Çox sağ olun. Ülvi müəllim, bu COVID pasportu haqqında məlumat idi. Yəni, hər istənilən formada, kağızda, telefonda, QR kod vasitəsilə və yaxud qeyd olunduğu kimi FIN kod vasitəsilə də onu əldə etmək olar. Hər bir vətəndaş həmin o müəyyən edilmiş obyektlərə daxil olduqda COVID pasportunu təqdim etməlidir və bu nəzarət necə həyata keçiriləcəkdir, bu barədə mən xahiş edəcəm Elşad müəllim məlumat versin. Buyurun, Elşad müəllim. Sağ olun, təşəkkür edirik. Bu indiki şəraitdə koronavirus infeksiyasının kütləvi yayılmasının qarşısının alınması məqsədi ilə nəzərdə tutulan tədbirlərin icra olunması dövlətin, dövlət nümayəndələrinin işi yox, hər bir vətəndaşın işi gündəlik həyat tərzi olmalıdır. Və diqqət etdinizsə, bugünkü brifingdə heç bir məhdudiyyətdən söhbət getmədi və qaydalar qüvvədə saxlanılır və bu qaydaların hər biri vətəndaş yönümlüdür və vətəndaşın mövcud tələbləri, vətəndaşın istəkləri, eləcə də əgər nəzərə alsaq ki, qarşıdan tədrisliyi ilə bağlı dərslər başlayacaq və xüsusən bu məsələlərdə artıq ötən ildən bilirsiniz, tədris dayanıb və tədrisin əyani formada davam etdirilməsi üçün hər bir vətəndaş bu məsələdə diqqətli və məsuliyyətli olmalıdır və çalışaq ki, tələbələr, tələbə adı qazanan gənclərimiz bu təhsillərini davam etdirə bilsinlər və heç nəyi, heç bir məsələdə güzəştə getməməliyi və dövlətin, dövlət qurumlarının işini ağırlaşdırmaq, əlavə problemlər yaratmaq məsələlərində diqqətli və məsuliyyətli olmalıyıq və xüsusən nəzarət, profilaktik tədbirlər necə keçiriləcək, necə təşkil olunacaq, bununla bağlı ümumi məlumat vermək istəyirəm ki, birisi toy, nişan, ad günü, digər şənlik mərasimlərinin təşkili və keçirilməsində yaradılmış monitoring qrupları Daxili İşlər Nazirliyi, Qida Təhlükəsizliyi Agentliyi, eləcə də İqtisadiyyat Nazirliyi yanında veci xidməti fəaliyyətinə icazə verilən sahələrdə bu monitoringləri həyata keçirdilər. Və bu monitoringlər bu gün də davam etdirilir və bu nəzərdə tutulan yumşalma tədbirlərindən bu gün hər hansı bir məhdudiyyət tətbiq olunmadığına görə bu monitoringlər işlərini, qruplar işlərini davam etdirəcəklər. Bir neçə rəqəmi sadalamaq istəyirəm. Kifayət qədər ciddi rəqəmlər var. İyul ayının birindən bugünə qədər nəzərdə tutulan qurulmuş o monitoring qrupları tərəfindən Respublika ərazisində 4865 toy şənliyinin monitoringi həyata keçirilib. Və bu monitoringlərdə nələr müşahidə etdik? Vəziyyət o qədər də ürəkaçan olmadı. Azalma, dəyişmələr olsa da, amma ümumi vəziyyət ağır olaraq qaldı. Müəyyən sahibkarlıq subyektləri, müəyyən vətəndaşlar bu norma və qaydalara etinasız yanaşmaları müşahidə edildi. 38 nəfər
bu dövr ərzində həbs edilib. 2366 nəfər 211-ci maddəyə müvafiq olaraq inzibati tənbih tədbiri barəsində tətbiq olunub. 27 nəfər barəsində materiallar baxılması üçün məhkəməyə göndərilib. Eləcə də 31 nəfər Cinayət Məcəlləsinin müvafiq maddəsilə 139-1-ci maddəsinə uyğun olaraq barələrində cinayət işi başlanılıb və xüsusən bir məsələyə diqqət çəkim ki, monitorinqlər keçirilən ünvanlarda, yəni fəaliyyətinə icazə verən restoran, ictimai yaşa obyektlərində 46.899 nəfər COVID pasportu olmadan həmin məclislərdə iştiraka çalışıb və bunun qarşısı monitoring qrupları tərəfindən alınaraq həmin şəxslər məclislərə buraxılmayıblar. Və nəzərə alsaq ki, bu 46.899 nəfərin içərisində aktiv COVID xəstələri olub və potensial virus daşıyıcıları olub və sağlamlığı riskli olan şəxslər olub. Və bu vəziyyətin nə qədər ağır olması bu rəqəmlərdən görünür. Və ona görə də bu insanların sıx toplaşdığı, yoluxma riskinin yüksək olduğu ünvanlar nəzərə alınaraq müvafiq siyahı və qərarla təsdiq olunub və bununla bağlı xüsusilə təhsil müəssisələrindəki əyani tədris başlayacaq. Bu monitoring qruplarına əlavə olaraq Təhsil Nazirliyinin nümayəndələri cəlb olunacaq. Daxili İşlər Nazirliyi ərazi üzrə rayon icra hakimiyyətinin nümayəndələri, eləcə də müvafiq təşkilatların nümayəndələri dəvət olunacaq ki, bu monitoringlər birbaşa həyata keçirilsin və diqqətə çatdıraq ki, hansısa formada, yəni iri ticarət mərkəzlərində isə beynəlxalq təcrübə əsas götürülməklə bütün ticarət obyektlərinin qarşısına, iri ticarət obyektlərinin qarşısına dövlət nümayəndələri, polis qoyulması nəzərdə tutulmur. Yalnız bu iş tapşırılacaq həmin sahibkarlıq subyektlərinin rəhbərlərinə və onlar öz müəyyən etdiyi yoxlayıcıları həmin ünvanlarda, qapılarda, giriş-çıxışlarda qoymaqla həmin ünvanlara daxil olan şəxslərin COVID pasportunun olub-olmaması yoxlanılacaqdır. Və monitoring qrupları isə həmin ünvanlara qəfləti birbaşa və müxtəlif formalarda monitoringlər həyata keçirəcəklər iri ticarət mərkəzlərində və əgər orada hansısa formada, hansısa vətəndaş COVID pasportu olmadan həmin iri ticarət mərkəzlərinə daxil olubsa, yoxlayıcını yayındırıb daxil olubsa və orada aşkarlanırsa, burada məsuliyyət birbaşa o məsuliyyətsiz edib həmin obyektə daxil olan şəxsin üzərinə yox, həmin obyekt rəhbərliyinin üzərinə düşür. Və qanunla Azərbaycan Respublikasının İnzibati Xətalar Məcəlləsinə müvafiq olaraq 211-ci maddənin birinci hissəsinə uyğun olaraq həmin şəxs barəsində müvafiq inzibati tənbih tədbirləri görüləcək. Maddənin normasını xatırlatmaq istəyirəm. Epidemiya əleyhinə rejimin sanitariya, geni, karantin rejimlərinin pozulmasına görə fiziki şəxslər 200 manatdan 400 manata dək, vəzifəli şəxslər 4000 manatdan 5000 manata dək, yaxud işin hallarına görə xətanı törədənin şəxsiyyəti nəzərə alınmaqla bir aylıq həbs tədbiri, eləcə də hüquqi şəxslər 5000 manatdan 11000 manata dək miqdarda pul cəriməsi nəzərdə tutulub. Və bunu xahiş edirik ki, xüsusi olaraq sahibkarlıq subyektlərinə, iri ticarət mərkəzlərinin, rəhbərlərinin diqqətinə çatdırırıq ki, bu məsələdə diqqətli və məsuliyyətli olsunlar. Xüsusilə bir məsələni də qeyd etmək istəyirəm ki, bu monitoring qruplarında xidmətə cəlb olunan polis əməkdaşları həm xidməti geyimdə olacaqlar, eləcə də günün ayrı-ayrı saatlarında həm də mülki geyimdə həmin monitoring qruplarının tərkibində qəfləti yoxlamalar həyata keçiriləcək və obyekt rəhbərləri eləcə də bu təhsil müəssisələrinə də aiddir. Bilməyəcək ki, bura daxil olan polisdir, yoxsa mülki şəxsdir. Yəni, onu da müvafiq qaydada yoxlamadan keçib həmin obyektə daxil olub, orada mövcud vəziyyətin, normanın necə aparıldığına nəzarət edəcəklər. Və bu, xüsusilə burada da əlavəmiz var ki, əyani tədrislə bağlı təhsil müəssisələrində tədrisə cəlb olunan tələbələr hansısa formada universitet və təhsil müəssisəsinin
içerisine daxil olarsa yoxlamadan COVID pasportu olmasa, yəni 18 yaşından yukarı şəxslərdən söhbət gedir. Onların hansısa formada inzibati məsuliyyətə cəlb olunması nəzərdə tutulmur. Ancaq bu məsuliyyəti həmin təhsil müəssisəsinin rəhbərliyi və yoxlayıcılar daşıyacaq. Qanunvericiyə uyğun da müvafiq tədbir görüləcək. Bir nüansı da qeyd edeyim və biləsiniz ki, o əsasən ticarət mərkəzlərində daha çox qayda pozuntusu halları müşahidə olunur və orada sahibkarlıq subyektləri, eləcə də digər fəaliyyətinə icazə verilən restoran, ictimai yaşa obyektlərin rəhbərləri bilsinlər ki, qanunvericiliyə uyğun olaraq əgər normanın pozulması aşkarlanarsa və xəbərdarlıqdan onunla barəsində görülən qanunverici tədbirinə nəticə çıxarmamışdırsa, Azərbaycan Respublikasının qanunvericiliyinə uyğun olaraq həmin müəssisə, təşkilat, sahibkarlıq subyekti, yəni hansı ki orada vətəndaşların çox sıx olduğu və infeksiya riski olan ünvanların rəhbərləri bilsinlər ki, həmin obyektin, ünvanın fəaliyyətinin dayandırılması, eləcə də qanunvericidə müəyyən olunmuş normada ağır cəzaların həyata keçirilməsi nəzərdə tutulur. Və bu tədbirlərin hər biri üçün vətəndaşlarımız ayıq, sayıq olmalı. Xüsusilə tələbələrimizi sosial şəbəkələrdə aktiv olmağa çağırırıq və hansısa bir formada dövləti, polisi, əlaqədar təşkilatları məlumatlandırsınlar, diqqətimizə çatdırsınlar ki, harda etinasızlıq var. Çünki o tələbə illərlə valideynlər əziyyət çəkib onun oxunması üçün çalışıblar və o ən böyük arzusudur ki, o tələbə olsun və tələbə adını qazanıb. O tələbəni o dərslərdən ölkənin gələcəyimiz üçün, cəmiyyətin gələcəyi üçün məhrum etməyək. Hər birimizdən asıldır və xüsusilə əlavə edeyim ki, burada hansısa formada fəaliyyətinə icazə verilən sahələrdə aktiv koronavirus xəstələri aşkarlanarsa, burada cinayət norması artıq işə düşür, cinayət qanunvericiliyinə uyğun olaraq həmin şəxslər cinayət məsuliyyətinə cəlb olunurlar və müşahidə edək, baxaq, bu müddət ərzində nələr baş verdi. O adamlar bu günləri koronavirusdan dünyasını dəyişdi ki, onlar dövlətin tətbiq etdiyi məhdudiyyət tədbirlərinə etinasız yanaşdı, ironiyayla yanaşdı və hər birimiz bu ölkənin probleminə çevrilmiş bu bəladan xilas olmaq üçün cəmiyyətin hər bir üzvünü norma və qaydalara əməl etməyə çağırırıq. Xüsusilə daha çox problemlər müşahidə olunan yer ictimai nəqliyyatdır ki, bu ictimai nəqliyyatda tibbi maskalardan istifadə edilməməsi halı yaxud düzgün edilməməsi halları var. Ancaq xüsusi bir nüans var ki, Bakı metropolitenində bu iş çox yüksək səviyyədə qurulub. Polis və metropoliten işçiləri tərəfindən işin yaxşı nəticəsidir ki, orada hansısa formada koronavirus xəstəsi aşkarlanmır. Artıq koronavirus xəstələri o ünvanlara, yəni metro ciddi mühafizə və nəzarətdə saxlanıldığına görə o şəxslər həmin ünvanlara getməkdən çəkinirlər. Və görünür ki, deməli, həlli var, deməli, mümkündür. Və bu vətəndaşlara da diqqətinə çatdırırıq ki, ictimai nəqliyyatda, avtobuslarda xüsusilə aktiv koronavirus xəstələri o avtobuslara minməsinlər və özlərini digər şəxslərin həyat və sağlamlığına etinasız yanaşmasınlar. Eləcə də daşıyıcı şirkətlərə müraciət edirik ki, avtobus sürücülərini hər gün təlimatlandırsınlar, tibbi maskadan, sosial məsafənin gözlənilməsi ilə bağlı normalara əməl etsinlər. Əgər nəzər alsaq ki, növbəti aydan artıq paytaxt ərazisində yüklənmə yaranacaq, tələbələrin Bakıya gəlişi gözlənilir. Bu əlavə hərəkət intensivliyində müəyyən formada sıxlıq yarada bilər. Paytaxtın mərkəzi küçələrində, universitetlərin ətrafında, təhsil müəssisələrinin ətrafında sıxlıq yaranacaqdır. Ona görə bu norma və qaydalara ciddi əməl edilməlidir və cəmiyyətin arzu etdiyi hansı norma varsa və dünyada hansı qabaqcıl normalar varsa, bugün bu normalar Azərbaycanda tətbiq olunur.
bütün tədbirlərin əgər məqsədinə baxsaz, mahiyyətinə baxsaz, bugün dövlətin ali məqsədi vətəndaşın layiqli həyat səviyyəsinin təmin edilməsidir. Və bu layiqli həyat səviyyəsinin təmin edilməsində vətəndaş da, sahibkarlıq subyekti də, yəni hüquqi və fiziki şəxslər də öz töhfəsini verməlidirlər və bu tədbirlərin həyata keçirilməsində daha effektiv icrasında hər bir vətəndaşın köməyi arzu olunandır. Özünü, yaxınlarını bu virus bəlasından qorunmasında müəyyən olunan normalara ciddi əməl edilməsinə səfərbər etməlidir. Təşəkkür edirəm. Çox sağ olun, Elşad müəllim. Verdiyiniz məlumata görə minnətdaram. Burada bir neçə rəqəm səsləndirildi. Doğrudan da dəhşətli rəqəmlərdir. 46.899 nəfər COVID pasportu olmadan toy mərasimlərinə gediblər. Aralarında da aktiv xəstələr oldu. Yəni, siz təsəvvür edirsiniz, hansısa bir insan bilə-bilə ki, o aktiv xəstədir, yoluxduran bir insandır və hansısa ailə şənliyinə, ən yaxın, ən əziz, doğma insanları olan yerə, axsaqqallar, arbiçəylər olan yerə gedir və orada insanları yoluxdurur və bir həftədən sonra onların içində vəfat edən insanlar olur. Yəni, bunu qatillikdən başqa bir şey deyil. Yəni, bu qədər də məsuliyyətsiz olarmı? Ona görə mən də qoşuluram deyilən sözlərə Daxili İşlər Nazirliyi tərəfindən daha ciddi, daha sərt formada mövcud qaydalar həyata keçiriləcək və nəzarəti qurulacaq. Amma eyni zamanda hamımız bilməliyik ki, bu birgə bir məsuliyyətdir. Yəni, hər bir vətəndaş özü, öz atdığı addımları məsuliyyətlə yanaşsa, biz çox qısa müddətdə bu vaksinasiyanın bərabər bu vəziyyətdən çıxmağa, yəni normala qayıtmağa imkanımız olacaqdır. Yəni, bu günləri 4000-dən çox yoluxma halı olaraq bizim xəstəxanalarda hələ də ciddi təzyiqin olmamasının yeganə səbəbi peyvəndləmədir. Əhalinin 24% cəmi 24% peyvəndlənib, amma biz artıq bunu hiss edirik ki, 4000 yoluxma ilə bərabər bizim hələ də ciddi təzyiqimiz yoxdur xəstəxanalarda. Yəni, bu özü özlüyündə çox böyük bir göstəricidir. Yəni, biz o 24%-ı ən azı 60%-a qaldıra bilsək, demək olar ki, Azərbaycanda pandemiya bitəcəkdir. Ona görə bir daha peyvəndlənməyə dair hamınızı, özünüzü və əzlərinizi peyvəndlənməyə çağırıram. İndi isə sual-cavab hissəsinə keçək. Buyurun, kimin sualı vardırsa, qulaq asırıq. Sağ olun. Teleqraf Media Group, Aysel Azad. İlk sualım Yaqut xanımadır. Peyvəndləmə haqqında danışdıq maraqlıdır. Ölkəmizdə 4 növ vaksin tətbiq olunur. Bu vaksinlər arasında təsir gücünü ölçmək üçün hər hansısa bir statistika aparılıbmı? Çünki vətəndaşlar arasında peyvəndlərə qarşı bir növ güvənsizliyi var, xüsusilə də Sinovac vaksininə qarşı. Eyni zamanda biz Delta ştammı gələndə böyük bir səsküy doğurmuşdu. Delta ştammı ilə bağlı statistika aparmışsınızmı? Reanimasiyada yerləşənlər arasında hər hansısa bir rəqəm varmı? Eyni zamanda vaksinin təsir gücü ilə əlaqədar. İkinci sualım isə Şahmar müəllim yaxud da Elşad müəllim cavabı versin. Qeyd etdik ki, sentyabr ayından etibarən Bakıda sıxlıq müşahidə olunacaq. Bu, bir ilə yaxındır tətbiq olunan həftə sonu ictimai nəqliyyatın fəaliyyətinə təsir göstərə biləcəkmi? Bu qadağanın aradan qalxma ehtimalı varmı? Ümumiyyətlə, hansı səbəbi də aradan qaldırılır? Bakıdakı yoluxma halı statistikası aparılıbmış ki, bu göstərici nəzərə alınır? Təşəkkür edirəm. Çox sağ olun. Sualınıza görə təşəkkür edirəm. Əlbəttə, hal-hazırda siz qeyd etdiyiniz kimi 4 növ vaksin bizdə istifadə olunur. Hər bir vaksin preparatının effektivliyi onun istehsalçısı tərəfindən o vaksin preparatı təsdiq olunduğu, Ümumdünya Səhiyyə Təşkilatına təqdim olunduğu zamandan məlumdur və bu bütün ictimaiyyətə də elan olunub. Yəni, bu rəqəmlər heç bir zaman gizli saxlanılmayıb. Siz bildiyiniz kimi Sinovac vaksinini də biz ilk yəni əldə etdiyimiz zaman Türkiyədən ciddi şəkildə araşdırmalar aparılmışdı və məhz Türkiyədə aparılmış 3-cü faz araşdırmaların sayəsində məlum 83%-a yaxın effektivliyi bu vaksinin təsdiq olunmuşdu. Eyni zamanda mən xüsusən qeyd etmək istəyirəm ki, əgər Ümumdünya Səhiyyə Təşkilatı hansısa bir vaksininin istifadəsinə, təcili istifadəsinə icazə, razılıq verirsə, bu artıq o deməkdir ki, onun effektivliyi qoyulan tələblərə uyğundur. Mən artıq çıxışım zamanında
da qeyd etdim. Heç bir vaksinin bugünə qədər istifadə olunan, tarixdə də istifadə olunan, uşaqların vaksinasiya cədvəlində olan vaksinlər, heç bir vaksinlərin effektivliyi 100% olmur. Hər zaman orada bəlli bir faiz nisbət olur. Bugün də bizim Azərbaycanda istifadə etdiyimiz vaksinlərin effektivliyi faizi Dünya Səhiyyə Təşkilatının qoyduğu standartlara uyğundur və bilirsiniz ki, Dünya Səhiyyə Təşkilatı tərəfindən də o vaksinlərin istifadəsinə icazə verilmişdir. Və delta ştamı ilə əlaqəli qeyd etmək istəyirəm. Biz delta ştamının sekvenləşmə metodu ilə Azərbaycanda aşkarlandığı zaman mətbuata məlumat vermişdik. Virus infeksiyalarında mutasiyalar baş verdiyi zaman bu yeni proses deyil də, bu bütün virus infeksiyalarına, xüsusən də kəskin respirator xəstəliklərə səbəb olan infeksiyalarda bu aşkarlandığı zaman bu adətən mövsümü xarakter daşıyır. Yəni delta ştamı dediyimiz, yəni xüsusi sürətlə yayılan bir ştam olduğundan biz onu Azərbaycanda aşkarlayandan sonra biz artıq epidemioloji olaraq bilirik ki, hal-hazırda respublikamızda yayılan ştam delta ştamdır. Bir şey də qeyd eləyək ki, delta ştamın belə deyək, xəstəliyin aparılmasında, kliniki olaraq müalicəsində, yanaşmasında heç bir fərqi olmadığı üçün hər bir xəstənin məhz bu delta ştamıdır ya alfa ştamıdır təyin olunmasında kliniki əhəmiyyət yoxdur. Bizim üçün xəstənin klinik vəziyyəti önəmlidir. Yəni xəstəlik ağır gedişatdımı ya yüngül gedişatdımı. Amma elmi və epidemioloji olaraq bəli biz düşünürük ki, hal-hazırda Azərbaycanda yayılan ştam əksər hallarda bu məhz delta ştamıdır və məhz delta ştamının səbəb olub ki, belə sürətli şəkildə bizdə kəskin bir artış müşahidə olundu. Çox sağ olun, Yaqut xanım. Son rəqəmlər bu delta ştamı ilə bağlı tədqiqat olmuşdu və tədqiqat göstərdi ki, 94% Azərbaycanda yayılan ştam delta ştamıdır. Və Yaqut xanım dediyi kimi də məhz buna görə də sürət kəskin artıbdır. Delta ştamının digər ştamlardan fərqi ondan ibarətdir ki, o daha çox yoluxdurucudur və 30%-dən çox yoluxdurucu artır və ona görə də bu sürətlə yayılır. Ona görə yəni maskaların taxılmasını bir daha məhz delta ştamının belə sürətlə yoluxma yaymağına görə maskanın taxılması çox önəmlidir. O ki, qaldı həftə sonu nəqliyyatla bağlı, bildiyiniz kimi əsas məqsəd, həftə sonu nəqliyyatın məhdudlaşdırılmasının əsas məqsədi aktivliyin aşağı salınmasıdır. Yəni, biz nə qədər çox aktivlik artırsa, artıq bu empirikdir, yəni biz bunun rəqəmlərdə, statistikada görürük, aktivlik artan kimi yoluxma sayı da kəskin artır. Ona görə həftə sonu nəqliyyatın bağlı saxlanılmasının əsas səbəbi həmin aktivliyin aşağı saxlanılmasıdır. O ki, qaldı sentyabra, təbii ki, sentyabrın əvvəlinə qədər hələ vaxt var. Sentyabrın ortalarında hansısa epidemioloji vəziyyətdən asılı olaraq hər hansı bir bununla bağlı da qərar qəbul oluna bilər. Amma hələlik bu barədə müzakirələr aparılmır. Buyurun. News 24 da saytında Məhərrəm Əliyev, Yaqut xanım sualım sizədir. Vaksinin üçüncü dozası ilə bağlı müxtəlif fikirlər səsləndirilir. Bu məsələyə aydınlıq gətirməyinizi istərdim. Bir də vətəndaşlar arasında peyvəndləməyə qarşı inamsızlıq müşahidə edirik. Yəni bu inamsızlığın hansı formalardan qaldırmağı düşünürsünüz? Sizcə niyə hələ də insanlar bu peyvəndin onları qoruyacağını inanmır? Təşəkkür edirəm. Çox sağ olun, çox gözəl sual verdiniz, təşəkkür edirəm. Birinci, bu ümumiyyətlə praktikada istifadə olunan əlavə dozadan məlumat vermək istəyirəm sizə. Bu yeni bir metod deyil, biz ümumi başqa xəstəliklərdə də booster dediyimiz əlavə dozadan həmişə istifadə etmişik. Bu nə üçün həyata keçirilir? Epidemiologiyada əldə olunmuş bir immunitetin daha uzun müddətli olması üçün, yəni onun insan orqanizmində yaranmış immunitetin müddəti daha uzun olsun deyə booster dozalar tövsiyə olunur. Bilirsiniz ki, bu koronavirus xəstəliyi də yeni olduğu üçün daimi burada araşdırmalar aparılır və biz daimi çalışırıq ki, bu araşdırmaların məlumatlarını diqqətlə izləyək. İlk gündən bizə deyilmişdi ki, istər xəstəliyin keçirilməsi olsun, istər hal-hazırda istifadə olunan vaksinlər olsun, ən böyük ehtimal, yəni bunlar hamısı ehtimaldır, 6-8 ay müddətində bu qoruyuculuq təsdiqlənir.
Yəni yenə deyirəm, bunlar araşdırma nəticələrdir. Ola bilər ki, bu nəticələr dəyişsin. Amma hal-hazırda bizim bildiyimiz budur. Ona görə də bütün araşdırmacılar, elm aləmi və artıq bir çox ölkələrdə düşünülür ki, 6 aydan sonra immunitet zəifləməyə başladığı zaman o əlavə dozanın verilməsi, o booster dozanın vurulması istəyir xəstəliyi keçirən olsun, biz immun sertifikatında da bunu tövsiyə edirik, istəyir vaksinasiya olunmuş adam olsun, 6 aydan sonra əlavə bir doza vaksinin vurulması onun əldə etdiyi o immunitetin daha uzun müddətli olmasını təmin edir, yəni immunitetin zəifləməsinin qarşısını alır. Və mən xüsusən də qeyd etmək istəyirəm ki, artıq bu haqda, məsələn, Sinovac şirkəti, istifadə etdiyimiz Coronavac vaksinini istehsal edən Sinovac şirkəti rəsmi elmi məlumatlar da yayıb və araşdırmalarının nəticələrini qeyd edib və xüsusən də yaşlı insanlar haqqında burada çox yəni maraqlı effektivlik haqqında məlumatlar var. Onlar xüsusən qeyd edirlər ki, yaşlı insanlar üçüncü əlavə dozanı 6 aydan sonra vurduqlarda, onlarda o qanda təyin olunmuş, öncədən təyin olunmuş immunoglobulinlərin sayı 5-6 dəfə artır. Yəni artım müşahidə olunur. Yəni bu məlumatlar artıq mətbuatda da var. Ona görə də biz yenə deyirəm, tövsiyə xarakterli, tövsiyə edirik ki, xüsusən yaşlı insanlar, hansısa immunoloji problemləri olan insanlar, tibb işçiləri hansılar ki risk altındadır. Bu insanlar ikinci dozadan 6 ay keçəndən sonra bir əlavə doza vurdursalar, yəni daha qoruyucu və daha yaxşı olar onlar üçün. Vaksinasiya inamsızlığa gəldikdə bu çox ciddi bir problemdir və bu sadəcə bugünün problemi deyil. Sadəcə bugün pandemiyayla əlaqəli olaraq bu daha belə deyək, hər kəs bu barədə bu məlumatı əldə edir. Biz əvvəllər də bu problemlərlə çox ciddi üzləşirdik, xüsusən də gənc analarda. Bu çox mənfi bir yəni axındır, belə deyək, çox mənfi bir axındır. Bunun nəticəsidir ki, son illər bütün dünyada və Azərbaycanda da xüsusən məxmərək kimi, qızılca kimi xəstəliklərin sayı artmağa başlayıb uşaqların arasında. Bu vaksinlərə inamsızlıqdan ortaya çıxır. Vaksinasiya mütləqdir. Vaksinasiya bəşəriyyəti çox ciddi xəstəliklərdən qoruyub. Mən xahiş edirəm, siz də açın, araşdırın və bu haqda məlumatlar ortalığa çıxardın. Bu çox vacibdir. Bir araşdırın ki, vaksinlər icad olmamış dönəmdə ailələrdə doğulan uşaqların neçəsi 5 yaşından o yana həyatda qalırdı. Bu çox gözəl və bu məlumatlar var yəni mətbuatda. Bugün mən bu haqda burada danışa bilmərəm. Amma vaksinasiya mütləqdir. Ümumiyyətlə yenə qeyd edirəm, profilaktik hər zaman müalicədən daha yaxşıdır. Çox sağ olun. Buyurun. İctimai televiziyadan Ülviyə Kamran. Şahmar müəllim, siz də vurguladınız ki, saxta pasport alanlar var. Soruşmaq istəyirəm ki, bu prosesin qarşısını almaq üçün hər hansısa bir nəzarət mexanizmi tətbiq etmək mümkündürmü? İkinci sualım da budur ki, sentyabrdan məktəblərdə dərslər necə olacaq? Əgər olacaqsa, şagirdlərin valideynlərindən də vaksinasiya olunmaq tələb olunacaq mı? Çox sağ olun. Bu İki nəfərin cinayət törətməklə söhbət gedir də. Faktiki olaraq həm o pulu ödəyən, həm də o pulu alıb saxta arayış verən adamların hər ikisi cinayətkardırlar. Və bunun da qarşısını almaq üçün yeganə yol odur ki, biz gərək monitoring quraq, bunların dalına düşək. Amma əslində qalsa, ən düzgün bunların sadəcə marifləndirib başa çalmaq lazımdır ki, hər ikisi cinayət edirlər və cinayətin də nəticəsində itirən özləridir, yaxınlarıdır və cəmiyyətdir. Yəni, bunu başqa cür izah etmək çox çətindir mənə. Mən açığı hələ indiyə qədər başa düşə bilmirəm ki, bu necə ola bilər. Bax, indi sual da verildi ki, inamsızlıq var, inamsızlığı necə aradan qaldıraq? Burada həm beynəlxalq elm deyir ki, bu işləyir, effektivdir. Həm bizim rəqəmlər bugün səsləndirilibdir. Bu bizim hamımızın gözümüzün qabağında baş verən hadisələrdir. Buna inanmırlar. Yaxşı, onda sual versinlər ki, bizə bax, buna görə inanmırıq, biz də o suala cavab verək. O sual da eşitmirik, yoxdur elə sual. Sadəcə deyirlər, inanmırıq. Amma nəyə görə inanmırıq, heç kəs izah verə bilmir. Bütün rəqəmlər, statistika, elm, hər şey sübut edir ki, bu təhlükəsizdir və effektivdir. Amma insanlar deyir, biz inanmırıq. Deyirik, inanmırıq və gedirlər də sonra yoluxurlar, yoluxdururlar, öldürürlər cəmaatı və bizə də imkan vermirlər ki, biz bu pandemiyadan çıxaq. Yəni, hamı yorulubdur, hamı istəyir ki, mümkün qədər tez qutarsın bu. Təbiidir bu. Heç kəs istəməz belə davam etsin. Nə cəmiyyət, nə hökumət, nə dövlət, heç kəs istəmir bu davam eləsin.
Amma bu insanlar, vaksinasiya getməyən insanlar öz məsuliyyətsizliyi ilə faktiki olaraq bizə imkan vermir ki, bu proses başa çatsın. O ki, qaldı dərslərə, hal-hazırda hər hansı bir əlavə məlumat yoxdur. Yəni, planlaşdırılan kimi sentyabrın 15-də məktəblərdə dərslərə başlanması nəzərdə tutulur. Amma təbii ki, sentyabrın əvvəlində epidemioloji vəziyyətdən asılı olaraq yenə bu məsələyə baxıla bilər. Amma bugünə olan məlumat 15-ci sentyabrda dərslərin bərpa olunmasıdır. O ki, qaldı valideynlərin peyvənlənməsinə belə bir tələb qoyulmayıbdır və uşaqlar üçün də qoyulmayıbdır. Amma təhsil sistemində işləyən, bilirsiniz, bütün deməli, həmkarlar üçün vaksinasiya tələbi mövcuddur. 80, ən azı 80% onlar peyvəndlənməlidirlər. Bu barədə mən istərdim Ülvi müəllimdən xahiş eləyim, çünki bildiyiniz kimi sentyabrın birindən həm deməli vətəndaşlar üçün girişə, müəyyən yerlərə girişə COVID pasport tələbi var, həm də eyni zamanda müxtəlif deməli xidmət sahələrində fəaliyyət göstərən qurumlarda ən azı 80% işçilərin peyvəndlənməsi barədə tələb qüvvəyə minir və ona nəzarət haqqında istərdim Ülvi müəllim ilkin söz desin. Buyurun Ülvi müəllim. Çox sağ olun. İcazə Qovaz portalı var, bilirsiniz, ötən ildən fəaliyyətdədir. Ən sərt karantin rejimlərində şirkətlər, təşkilatlar o sistem vasitəsilə öz əməkdaşlarına icazələr alırdılar. Orada hər bir şirkətin şəxsi kabineti var və sentyabrın birindən o məhdudiyyət qoyulan aidiyyəti sahələr üzrə çalışan şirkətlər öz əməkdaşlarının hansı faiz dərəcədə vaksinləşməsini o həmin şəxsi kabineti vasitəsilə nəzarətdə saxlaya bilərlər. Daha qısa olaraq deyim, yəni hər bir şirkət sahibi icazə qovazda onun əməkdaşlarının neçə faizi vaksin pasportu var, yoxdur, onu izləyə bilər və ona uyğun təşkilat daxili müəyyən qərarlar qəbul edə bilərlər. Çünki operativ qərargahın qərarına görə bu sahədə çalışan təşkilatların, əməkdaşların 80% minimum COVID pasportuna sahib olmalıdır. Və şirkət işə götürən də bildiyimiz kimi indi də qeyd olundu. Bu cür hallarda deməli, təşkilat rəhbərləri xüsusi deməli, inzibati məsuliyyət daşıyırlar və bu inzibati məsuliyyətə cəlb olmamaq üçün təşkilat daxili vəziyyəti nəzarətdə saxlamaq üçün həmin şəxsi kabinetlərində qeyd etdiyim ki, icazə Qovaz saytında olan şəxsi kabinetlərində əməkdaşlarının neçə faizinin, kimlərin vaksin pasportunun olması, kimlərin olmamasını görə bilərlər, izləyə bilərlər və ona uyğun müvafiq tədbirlər görə bilərlər. Təşəkkür edirəm bir daha. Çox sağ olun və buna nəzarəti də vergi orqanları tərəfindən həyata keçiriləcək və orada da müvafiq əgər pozuntular aşkar olunduqda cərimələnmə tətbiq olunacaqdır. Buyurun. Əhməd Məmmədov, Azad Azərbaycan televiziyasından. Mənim sualım Yaqut xanımadır, vaksinasiya ilə bağlıdır. Biz mütəmadi eşidirik, həm də siz bugünkü briefingdə də qeyd elədiniz ki, vaksinasiya olunanlar, yəni bu virusa olunmayanlar, daha doğrusu yolxanlar, amma ki, mütəmadi həm sosial şəbəkələrdə eşidirik ki, elə insanlara rast gəlinir ki, onlar vaksinasiya olunublar, amma yenidən bu virusa yoluxublar. Amma hansı ki, siz də qeyd edirsiniz, 100% qorunmur. Sualım isə odur ki, təbib tərəfindən belə bir yəni, yoluxanların, ümumiyyətlə, ölənlərin statistikası aparılırmı ki, onların arasında nə qədər vaksinasiya olunub və yaxud da olunmayıb? Bir də ki, xarici təcrübədə belə bir fikir var, məsələn, İngiltərə mətbuatında da yazılmışdı. 7.2 milyon əhali virusa yoluxmanın 7.2 milyon əhalinin virusa yoluxmanın qarşısı alınıb. Yəni peyvənd nəticəsində. Bəs bizdə ölkədə necə belə bir statistikanı aparmısınızmı? Aparılması düşünülürmü? Çox sağ olun suallarınıza görə. Əgər mümkündürsə, ikinci slaydı yenidən verərdik ekrana. Çünki slaydda mən məhz bu məlumatları vermişdim. Yəni, burada göstərdiyim kimi yoluxub və reanimasiyada müalicə alan insanların, xəstələrin arasında sadəcə 4% vaksinasiya olunmuşlar qeyd olunur. 96% vaksinasiya olunmayanlardır və əlbəttə biz bu statistikanı çox ciddi şəkildə izləyirik.
onların arasında süni tənəffüs aparata qoşulanların da yenə də 97% vaksinasiya olunmayan insanlardır və sadəcə 3% vaksinasiya olanlardır və eyni zamanda da ölüm statistikasında biz bu slaytda vermişik. Burada da yenə biz açıqlamalar verə bilərik. Nəyə görə məsələn 4% və ya 3% reanimasiya düşür, amma yenə də biz qeyd edirik ki, immunitetin yaranması çox individual bir prosesdir. Heç bir vaksin 100%-lıq effektiv vermir, amma buna əlavə olaraq da hər bir o hadisə ciddi şəkildə ayrı-ayrı araşdırılıb, bəzi təəssüf ki, yaşlı insanlarımızın yanaşı həddindən artıq çox xroniki xəstəliklərinin olması, bəzilərinin onkoloji xəstəliklərinin olması, immun defisit xəstəliklərinin olması səbəb olur ki, bax, bu faizdə vaksinasiya olunmuş insanlar da ağır xəstəliyi keçirirlər və negativ halı qeyd etmək istəməzdim. Çox danışıldı bu haqda artıq. Bəzən araşdıranda ki, yenə mən də qeyd etmək istəyirəm ki, xəstələnəndən sonra hər bir xəstə həkiminə səmimi olaraq etiraf edir ki, mən vaksin vurdurmamışam, pasportu başqa yolla əldə etmişəm. Təəssüf ki, bu ağır xəstələrin içində, bizim statistikamızı pozanların içində belə insanlar da çoxdur ki, onlar həqiqətdə vaksin vurdurmayıb, saxta pasport əldə ediblər. Çox sağ olun. Mən bir dostum yaxşı bir analogiya gətiribdi. Mən istərdim o analogiya sizlə bölüşüm. Peyvənd avtomobildə olan təhlükəsiz kəməridir. Yəni, bu təhlükəsiz kəmərini taxmaq o demək deyil ki, siz qəzaya düşməyəsiniz. O demək deyil ki, xəsarət almayasınız. Amma oradan sağ çıxmaq, qəzaya düşməmək ehtimalı dəfələrlə artır. Yəni, təhlükəsizlik kəmər necə sizi qoruyursa avtomobildədir, peyvənd də sizi elə qoruyur. Yəni, bu 100%-lıq bir şey deyil, amma ən azından 99% rəqəmlərdən gördüyünüz kimi sizi qoruma ehtimalı vardır. Yəni, vaksin haqqında, peyvənd haqqında təhlükəsizlik kəməri kimi düşünün. Və çox vaxtlar olur ki, qəzaya düşən insan, ağır bir vəziyyətə düşən insan kim ki, təhlükəsizlik kəmərini taxmamışdı, sonradan peşman olur. Deyir, kaş ki, mən o kəməri taxardım, bu vəziyyətə düşməzdim. Bax, peyvənd də elə bir şeydir. Sabahları reanimasiya düşəndə, suni tənəffüs aparatının altında düşəndə peşman olmamaq üçün hamı gərək vaksindən, peyvənddən istifadə eləsin. Buyurun, başqa kimin sualı var? AP İnformasiya Agentliyi Firuzə Vahid. Birinci sualım Şahmar Məlmədi. Vaksin ehtiyatı Azərbaycanda hazırda nə qədərdir? Ölkəyə əlavə vaksin dozasının gətirilməsi nəzərdə tutulurmu? Xüsusilə də Pfizer vaksininin əlavə dozasının gətirilməsi nəzərdə tutulurmu? İkinci sualım Yaqut xanımadır. Azərbaycanda təkrar yoluxma faizinin tədqiqatı aparılıbmı? Ümumiyyətlə, Azərbaycanda koronavirusa yoluxanların təkrar yoluxması faizi nə qədərdir? Üçüncü sualım Elşad müəllimədir. Marketlərə girişdə COVID pasportu tələb oluna bilərmi və metroya girişdə bunun tələb olunması gözlənilirmi? Çox sağ olun. Vaksinlərin mövcudluğu haqqında bir məlumat vereyim. Azərbaycan çox az ölkələr sırasındadır ki, onda çox çeşitli vaksinlər mövcuddur. Yəni, bildiyiniz kimi, həm Çin koronavak vaksini, həm Rusiyanın istehsal elədiyi Sputnik V vaksini, həm Pfizer, həm AstraZeneca vaksinləri Azərbaycanda tətbiq olunur. Və bu seçim də təbii ki, vətəndaşın özü tərəfindən də edilə bilər. O ki, qaldı vaksinlərin Azərbaycana gətirilməsinə dair, bugünə kifayət qədər vaksin ehtiyatımız var. Bütün bizim imzaladığımız müqavilələrə uyğun olaraq vaksinlər Azərbaycana müvafiq qrafik üzrə daxil olur, gətirilir və hər hansı bir sıxıntımız da yoxdur. Və ilin sonuna qədər də biz vaksinlərimizin kifayət olmağına tamamilə arxeyinik. O ki, qaldı növbəti ilə ola bilsin ki, burada qeyd olunduğu kimi üçüncü doza vaksinin, yəni mütəmadi peyvəndlənməyə artıq bu günləri növbəti il üçün də vaksinlərin alınmasına dair danışıqlar aparılır. Buyurun, yoxdur. Təkrar yoluxanların statistikası əlbəttə aparılır. Yəni, burada bir şey qeyd eləmək lazımdır ki, biz rəsmi elektron portala düşən pozitiv
xəstələrin izləməsini apara bilərik əlbəttə. Rəqəmlər hal-hazırda çox aşağıdır, yəni faizlər çox aşağıdır, amma burada bir şey nəzərə almaq lazımdır ki, bizdə ilk xəstələr fevral ayının axırı mart ayından qeyd olunmağa başladı və xatırlayırsınızsa ilk aylarda bu çox aşağı rəqəmlər idi. Kütləvi yoluxmalarımız bizim yəni hələ bir ili bugünkü günə deyək ki, tamam olmayıb və bu rəqəmləri hal-hazırda açıqlamaq biraz doğru olmazdı, amma mütləq olaraq hər bir təkrar yoluxma qeydiyyata alınır və bunun statistikası aparılır. Əhəmiyyətli bir nəticə və rəqəm olduğu zaman bütün rəqəmləri paylaşdığımız kimi bu rəqəmi də sizlə paylaşacaq. Eşad mən. Bu marketlərlə bağlı diqqətə çatdırım ki, yəni xırda tutumlu ticarət obyektlərində hansısa formada COVID pasportu, immunitet sertifikatı tələb olunmur. Yalnız Nazirlər Kabinetinin qərarında aydın vurgulanıb, ticarət və ictimai yaşa sahəsi üzrə, yəni bu sahələrdə çalışan şəxslər mütləq qayda vaksinasiyadan keçməlidir. Ümumən bir məsələni diqqətə çatdıraq ki, bu avqust sentyabr ayının birindən birinci doza, oktyabr ayının birindən ikinci doza ilə bağlı müəyyən olunan normalar onu göstərir ki, yəni vətəndaş ölkə ərazisində sərbəst hərəkət etmək istəyirsə, o vaksinasiyadan keçməlidir. Yəni vaksinasiyadan keçən vətəndaş heç bir məhdudiyyətlə qarşılaşmır. Bu həm onun sağlamlığını qoruyur, həm də onu qanunu, hüquq normasından, yəni cəza tədbirindən qoruyur. O qaydanı pozacağı təqdirdə o cəzalanmır. Çünki vaksinasiyadan keçib. Ancaq qaldı ki, digər sualda metroda indiki vəziyyətə görə epidemioloji vəziyyəti sabitdir, risk təhlükəsi yoxdur və hazırda metropoliteyinə giriş sərbəstdir və heç bir vaksinasiyayla bağlı sənəd tələb olunmur. Ancaq metropoliteyinin işçiləri və ərazidə xidmət edən polis əməkdaşları, eləcə də metropoliteyin polis əməkdaşları tərəfindən vaxtaşırı və seçmə yollarla müxtəlif vaxtlarda əvvəlcədən müəyyən olunmuş normaya uyğun olmayan formada seçim əsasında yoxlamalar aparılır. Metropoliten işçiləri tərəfindən hərarətin yoxlanması, eləcə də aktiv koronavirus xəstələri ilə bağlı fakt aşkarlanarsa, məlumat daxil olarsa, həmin şəxslərin metrodan kənarlaşdırılması, eləcə də əməlin tərkibinə görə barəsində qanunverici uyğun tədbir görülür. Metroda vəziyyətin stabil olması, epidemioloji vəziyyətin normaya uyğun olması, orada nəzarət tədbirləri özü cəmiyyətə nə isə çatdırmalıdır. Yəni, aydın məntiq ortaya çıxır ki, burada həm canlı yoxlama, yəni hərarətin ölçülməsi, eləcə də vizual baxış, eləcə də biometrik kameralar vasitəsilə hərəkət iştirakçılarına, yəni metro sərnişinlərinin ümumi hərəkətdə nəzarət olunur. Ona görə orada bu qayda və normalara ciddi əməl olunur və koronavirus xəstələri də indiyə qədər olan məlumata görə bir nəfər də olsun metroda aşkarlanmıb. Çünki bilirlər ki, ciddi yoxlama var. Təşəkkür edirəm. Çox sağ olun, Şərman. Buyurun. Yeni Müsavat Media Group, Afaq Miraiq. Son günlər hansı vaksinin daha etibarlı olması ilə bağlı məsələlər müzakirə olunur əsasən əhali arasında və Koronavakın, belə deyək, qoruyuculuğu, yəni koronavirusa yoluxanların əksəriyyətinə Koronavak vaksinin təsirsiz olduğu aşkara çıxıb. Bir yaxınlarda Sinovac şirkəti də bildirdi ki, yəni qərara gəlindi ki, Delta ştamına qoruyuculuğu aşağı olduğu üçün Pfizer peyvəndi vurulacaq bu ölkədə. Yəni hər iki doza Koronavak qəbulundan sonra Pfizer peyvəndi də vurulması qərara alınıb. Bəs bizdə necə? Yəni bizdə də koronavirusa yoluxanların əksəriyyəti bildirdilər ki, Koronavak vaksini vurulsa da hələ də yəni ağır keçirirlər xəstəliyi. İkinci sualım isə 12-15 yaş arasında uşaqların vaksinasiyasına bağlıdır. Yəni məktəblər sentyabrdan açılacaq və sual olunur ki, əsasən uşaqların yoluxmaması üçün yəni peyvənd vurula bilərmi və əsasən bizdə bu peyvənd olacaqmı, təmin olunacaqmı? Yəni yetərincə bizdə peyvənd varmı? Təşəkkür edirəm.
Çox sağ olun sualınıza görə. Deməli, mən artıq Sinovac şirkətinin istehsal etdiyi Coronavac vaksininin effektivliyi haqqında məlumat vermişdim. Amma yenə təkrarlayıram. Bu çox effektiv bir vaksindir. Ənənəvi formada hazırlanmış bir vaksindir. İnaktivasiya olunmuşdu və tam təhlükəsizdir. Biz artıq öz statistikamızı bugün sizlə paylaşdıq. Mənə elə gəlir ki, bu yetəri qədər informativ bir məlumat idi və qeyd edək ki, əksəriyyət kütləvi halda Azərbaycanda vurulan vaksinlər məhz Sinovac şirkətinin istehsal etdiyi Coronavac vaksinləridir. Eyni zamanda biz hər zaman vurğulamışıq, Azərbaycanda Pfizer vaksini də var, AstraZeneca vaksini də var, Sputnik V vaksini də var. Bütün informasiya mediada var, mövcuddur. Yəni, istədiyiniz vaksini seçə bilərsiniz və vurdura bilərsiniz. Amma sizin qeyd etdiyiniz Coronavac effektiv deyil, ona görə Pfizer vurulur, üçüncü doza. Bu tamamilə yanlış bir yanaşmadır. Xeyr, ona görə o tövsiyə olunmur. Bu vaksinlər fərqli platformalarda hazırlanmış bir vaksinlərdir və fərqli təsir mexanizmlərinə, fərqli hüceyrə səviyyəsində təsir mexanizmlərinə malikdirlər. Bu baxımdan tövsiyə olunur ki, iki doza Coronavac alandan sonra mən bayaq qeyd etdiyim kimi immunitetin müddətini daha da uzatmaq, daha da müddətini daha da qüvvətləndirmək üçün Pfizer-ı tövsiyədir. Bu sadəcə bir tövsiyədir və burada bir məlumat olaraq sizinlə paylaşmaq istəyirəm. Şəxsən mən özüm 3-cü booster doza Coronavac vaksinimi artıq vurdurmuşam. Yəni bu mənim şəxsi bir seçimim və qərarım olub, amma bir çox tibb işçilərimiz də Pfizer vaksinini 3-cü dozu kimi vurdurublar. Yəni burada seçim sərbəstdir. Hər kəs istədiyi vaksini seçib vurdura bilər, amma yenə qeyd edirəm, bu heç bir halda Coronavac vaksininin effektiv olmadığını yəni işarə etmir. Uşaqlar barəsində biz bu məsələni çox ciddi şəkildə izləyirik, amma bugünkü gündə rəsmi olaraq vaksin istehsalçıları tərəfindən bu uşaq qruplarında vaksinlərin istifadə olunması hələ tam şəkildə elan olunmayıb. Bəli, araşdırmalar aparılır, bəzi ölkələrdə başlanılıb və biz bunu bir neçə dəfə Səhiyyə Nazirliyində də Təbib və İTS-in iştirakı ilə müzakirə etmişik. Hələ ki, bu müzakirə səviyyəsində olduğu üçün bizdə bu düşünülmür. Tam şəkildə təsdiqlənəndən sonra, beynəlxalq təşkilatlar tərəfindən də təsdiqlənəndən sonra bu haqda yəqin ki, müzakirələr olunacaq və ictimaiyyətə məlumat veriləcək. Burada mən bir əlavə eləmək istərdim ki, 18 yaşa olan qədər olan uşaqlara hal-hazırda vaksinasiya tövsiyə olunmur, amma eyni zamanda hansısa bir ağır digər xəstəlikləri olan və risk qrupuna daxil olan 18 yaşına qədər olan vətəndaşlara biz tövsiyə edərdik ki, müvafiq poliklinikalarına müraciət etsinlər və əgər həkimin göstərişi ilə o deməli tövsiyə olunursa vaksinasiya edə bilər. Buyurun, son iki sual yəqin ki, qəbul edək və bitirək. Buyurun. Baku TV Nərmin Aydın qızı. Yumuşalmadan sonra fəaliyyətini bərpa etməyən çox az sahələr var ki, bunlardan biri də teatr və kinoteatrlardır. Ümumiyyətlə, COVID pasportu ilə mümkündürmü teatrların və kinoteatrların fəaliyyətinin bərpası və asan xidmətlərə də girişdə COVID pasportu istənilirmi və yaxud istəniləcəyimi? Təşəkkürlər. Çox sağ olun. O çox az məhdudiyyətlərdən olan, bəli, teatr və kinoteatr və konsert zallarının fəaliyyəti hələlik məhduddur. Epidemioloji vəziyyət bir balaca düzələndən sonra yəqin ki, həmin o deməli məsələlərin də fəaliyyətinin bərpa olunması mümkün ola biləcəkdir. Amma hələlik hal-hazırda bu məsələyə baxılın. Buyurun. Asan xidmətlə bağlı, yəni belə bir tələb yoxdur. Covid pasportu tələb olunmur, çünki asan xidmətdə vətəndaşlara zəruri olan sənədlərin verilməsi xidməti təşkil olunur və orada hər hansı bir ilkin şərt yoxdur. Amma sizin sualınızın bir fürsət olaraq qiymətləndirib vətəndaşlarımıza çatdırmaq istəyirik. Son dövrlər bu cür Covid pasportu olacaq, tələb olunacaq deyə kütləvi bir axın var asan xidmət mərkəzində. Bunun özü də epidemioloji vəziyyəti gərginləşdirən bir amildir. Asan xidmətin özündən xidmətlərin alınması üçün elektron növbə sistemi var. Hər bir şəxs öz telefonuna bunu yükləyib, gəlməmişdən öncə növbə götürə bilər və hər bir vətəndaşdan xahiş edirik ki, həm zamanlarına qənaət etsinlər, həm əlavə resurslar itirmədən
həm də bu cür risklər yaşamasınlar deyə qabaqçadan növbə götürməklə istənilən asan xidmətdə öz xidmətlərini alsınlar. Çox sağ olun. Çox sağ olun. Real TV Dəryanur, çox qısa istəyərim ki, sualıma cavab alım. Birincisi, bu Azərbaycandan çıxarkən test veririk. Bəziləri deyir ki, bu test ehtiyac yoxdur, bəziləri deyir, vermək lazımdır. Bu suala cavab istəyərdim alaq və bir peyvəndlə bağlı sosial şəbəkələrdə müzakirələr var idi ki, Pfizer peyvəndinə yarı-yarı vurulur. Bəziləri ilə hesab edirdi ki, bir nəfəri iki peyvənd vurulur. Buna da çox istəyərdik açıqlama gətirilsin ki, bu necə olur bu proses? Çox sağ olun. Çox sağ olun. Azərbaycandan çıxışda xarici ölkəyə getdikdə iki tələb var. Birincisi Azərbaycanın öz tələbidir, ikincisi isə getdiyi ölkənin tələbidir. Əgər getdiyi ölkənin Əgər Azərbaycan vətəndaşı ölkədən çıxırsa və peyvənd olunubsa, ona PCR testə ehtiyac yoxdur. Əgər peyvəndi yoxdursa, onun PCR testinə ehtiyacı var. Amma eyni zamanda, əgər qəbul edən ölkə PCR testi tələb edirsə, onda istəyir vaksinasiya olunan, istəyir olmayan mütləq qaydada PCR testi əldə etməlidir. Çünki qəbul edən ölkə onu qəbul etməyəcək. Amma əgər qəbul edən ölkədə PCR test tələb olunmursa və insan peyvənd olunubsa, ona PCR test verməyə ehtiyac yoxdur. Sualınıza görə təşəkkür edirəm və məlumat vermək istəyirəm ki, bəzi peyvəndlərin, yəni Azərbaycana gətirilən peyvəndlər 1 dozalıq ampulalardadır, bəzi peyvəndlər 6 dozalıq ampulalardadır. Bu istehsalçının, yəni istehsal belə olunur, hətta AstraZeneca isə 10 nəfərlikdir. Yəni burada heç bir narahatçılığa səbəb yoxdur. Bütün vaksinlər paylanılmamışdan qabaq, həm təbib tərəfindən, həm Səhiyyə Nazirliyi tərəfindən mütləq olaraq təlimatlar göndərilir. Təhvil təslim olduğu zamanda mütləq olaraq bir neçə dəfə vurğulanır bu. Sinovac vaksini öncələr Azərbaycana daxil olanda bir nəfərlik dozalarda idi. Sonra isə daha effektiv və tez çatdırılması üçün iki nəfərlik yəni dozalar, ampulalarda dozalar bizə daxil olmağa başladı. Yenə vurğuluyuram, bununla əlaqəli heç bir narahatçılığınız olmasın. Biz dəfələrlə və çox diqqətlə bunun təlimatlarını veririk və tibb işçilərimiz də, vaksinasiyada iştirak edən tibb işçilərimiz hamısı mütləq olaraq təlimat alırlar, sonra işə buraxılırlar. Yəni, fərqli-fərqli ampulalar var və bu da normaldır, bu hər zaman belə olur. Son sual. Buyurun. ARB kanalından Aynürə. Sualım Randovigova saytı ilə bağlıdır. Bəzən vətəndaşlar Randovigovazdan qeydiyyatdan keçdikləri halda xəstəxananın qarşısında sıxlıq yaşanır və növbədə dayanmağa məcbur olurlar. Ümumiyyətlə, bu sıxlığın səbəbi nədir? Saytda qeydiyyatdan keçirik, bizə vaxtı, yeri seçmə imkanı verilir, amma sıxlıqla qarşılaşırıq. İkinci sualım, məktəblərdə, bir də bağçalarda valideynlərdən COVID-19 pasportunun tələb olması ilə bağlıdır. Ümumiyyətlə, məktəb və yaxud da bağça rəhbərliyi valideynindən belə bir istəkdə çıxış eləyə bilərmi? Təşəkkür edirəm. İkinci suala mən cavab verim. Belə bir tələb yoxdur. Valideynlərdən hər hansı bir peyvəndlənmə tələb olunmur. Birinci sualına bağlı buyurun yoxdur. Mən sadəcə fikir bildirim, bu biraz tibbi sual deyil. Mən düşünürəm ki, burada vətəndaşların randevu götürmədən tibb müəssisəsinə müraciət etməsi bu problemi yaradır. Biz də bu şikayətlərlə çox tez-tez rastlaşırıq. Burada randevu götürüb gəlib və gözləmə məcburiyyətində olan şəxslər əlbəttə tam şəkildə haqlıdırlar. Bizim də tibbi olaraq istədiyimiz odur ki, vətəndaşlar randevu ilə gəlsinlər ki, tibb müəssisələrində kütləvilik yaranmasın. Çünki hal-hazırda ölkəmizdə yeni yoluxmaların sayı artdığı üçün hər bir şəkildə kütləviliyin yaranması xəstəliyin yayılma riski artırır. Amma təəssüf ki, biz vətəndaşlara bu tərəfdən yəni baskı edə bilmərik, təzyiq göstərə bilmərik. Amma bizim tövsiyəmiz, xahişimiz odur ki, öncədən onlayn randevu götürsünlər və tibb müəssisələrimizə də tələbimiz odur ki, randevu götürmüş vətəndaşlarımıza öncəlik yəni olmalıdır mütləq. Çox sağ olun. Namınıza minnətdaram. Bir daha İstərdim qeyd edəm ki, Azərbaycanda pandemiyla mübarizə davam edir. Təbii ki, möhtərəm Cənab Prezidentin bilavasitə nəzarəti altında hörmətli birinci vitse prezidentimiz Mervan xanımın gündəlik nəzarəti ilə Azərbaycanda yetərincə həm maliyyə tərəfdən, həm dəva, dərman, vaksin tərəfindən bütün nə mümkündürsə artıq edilibdir. Azərbaycanda 10 mindən çox COVID xəstəxanalarında
yataqlarımız vardı. Bilirsiniz ki, kısa müddətdə müvafiq göstərişlərə uyğun olaraq modul xəstəxanaları açılıb, Azərbaycana dünyada bütün tanınmış peyvəndlərin gətirilməsi təmin olunubdu. Yəni, hökumət tərəfindən, dövlət tərəfindən kifayət qədər böyük işlər görülübdü və bu günləri bu bizim hamımızın, bütün cəmiyyətimizin belə deyək, mübarizəsidir və burada hamımızın bir olub, birgə olub bu pandemiya ilə mübarizəni davam etmək üçün peyvəndlənməyə getməyimizə ehtiyac var. Yəni, artıq hər şey öz əlimizdədir. Əgər biz istəyiriksə normal həyata qısa müddətdə qayıdaq, deməli özümüz, əzizlərimiz, hamımız vaksinasiyadan keçməliyik və pandemiya bununla da son qoyulacaqdır. Sentyabrın birindən isə mən hamınızı çağırıram, o vaxta qədər artıq peyvənd sertifikatını əldə edəsiniz telefonunuzda, kağızda ki, bu sertifikatla istədiyiniz yerlərə, orada Eşad mənim qeyd etdiyi kimi, kim vaksinasiya edib peyvənd sertifikatı əlində varsa, onun üçün heç bir məhdudiyyət yoxdur. Bütün hər yerə tam sərbəst, azad gedə biləcəkdir. Hamınıza uğurlar arzu edirəm. Çox sağ olun. Ümid edirəm ki, cəmiyyəti maraqlandıran bütün suallara bu günləri cavab verə bildik. Sağ olun. Hörmətli tamaşaçılar, bir daha qeyd edim ki, siz Nazirlər Kabineti yanında operativ qərargahın briefingini izlədiniz. Biz isə buraxışımızı davam etdiririk. Ermənistan Silahlı Qüvvələrinin bölmələri avqustun 19-u saat 17:20